Bizsə davam edək. Çox maraqlı bir məsələ var əslində. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Məşğulluq Agentliyi tərəfindən özünü məşğulluq proqramı iştirakçılarına aktivlərin paylanma prosesi ötən həftə də davam edib. Bildirilib ki, son bir həftə ərzində paytaxt və regionlarda 250-dən çox işsiz və iş axtaran şəxsə bu proqram çərçivəsində mal və materiallar formasında aktivlər təqdim olunub. Studiyamızın qonağı Bakı Regional Məşğulluq filialının müdir müavini Emin Səfərovdur. Emin bəy, xoş gəlmişsiniz. Salamlayıram sizi. Salam, hər vaxtınız xeyir, Rəhman bəy. Mən də sizi və izləyicilərinizi salamlayıram. Təşəkkürlər. Mən istəyərdim ki, biraz məlumat verək işlə təminat sahəsində Məşğulluq Agentliyinin gördüyü işlərdən söhbət gedir. Bu barədə daha çox informasiyaya düşünürəm ki, ehtiyacımız var. Təbii ki, Dövlət Məşğulluq Agentliyi olaraq qarşımıza duran əsas vəzifələrdən biri vətəndaşlarımızı işsiz və iş axtaran şəxslərin işlə təminat sahəsində maksimum fayda verməkdir. Belə ki, statistika olaraq deyəsi olsaq, bu ilin ilk 9 ayı ərzində Dövlət Məşğulluq Agentliyi tərəfindən 303 mindən yuxarı vətəndaşımız aktiv məşğulluq tədbirlərinə cəlb olunub. Həmin vətəndaşlarımızdan da 124 min nəfəri işlə təmin olunmuş vətəndaşlardır. Belə ki, əgər iş axtarışında olan işsiz vətəndaşlarımız çox rahat şəkildə DOST mərkəzlərinə və ya Dövlət Məşğulluq Agentliyinin regional filiallarından, mərkəzlərindən birinə müraciət edərək qeydiyyata düşə və daha sonra isə özünə lazım olan sahə üzrə yararlana bilərlər. Emin bəy, maraqlıdır. Müraciətlər çoxdur, əksəriyyəti də cavablandırılır o mənada ki, insanlar işlə təmin edilir. Ən çox hansı sahələr üzrə müraciətlərin şahidisiniz? Ən çox qarşılaşdığımız müraciətlər daha çox işlə təmin olunma, özünə məşğulluq proqramına cəlb olunma və peşə hazırlığı ilə təminatdır. Belə ki, siz bayaq bildirdiyiniz kimi Dövlət Məşğulluq Agentliyi tərəfindən ilk 9 ay ərzində 12.200-ə yaxın vətəndaşımız peşə hazırlığına cəlb olunmuş. Təqribən 12 minə yaxın vətəndaşımız da özünə məşğulluq proqramına cəlb olunaraq aktivlərlə təmin olunmuşlar. Və burada daha bir böyük pay müraciətlərdə işlə təmin olunmadır ki, burada da bayaq qeyd etdiyim kimi rəqəm 9 ay ərzində 124 min şəxsə yaxındır. Burada müraciət edirlər. Siz vurguladınız ki, peşə hazırlığı ilə bağlı müraciətlər olur. Siz onları yönləndirirsiniz, istiqamətləndirirsiniz. Proses izlənilirmi siz tərəfdən? Yəni, müraciət elədi, siz öz işinizi gördünüz, yönləndirdiniz, o getdi hansısa peşəni öyrənməyə və ya ixtisasını artırmağa. Bu baxımdan nəzarət mexanizmi necə həyata keçirilir? O gedib öyrənib, geri qayıdıb işlə təmin olunur və ya işləyir, yoxsa buna davam etmir? Çox yaxşı bir mövzuya toxundunuz. Burada Dövlət Məşğulluq Agentliyi olaraq bizim ümumiyyətlə, prosesi mən ilkin olaraq başdan izah edim. Bəzi qalanlıq qalan məqamlar varsa bizim izləyənlər üçün də onlar üçün də aydın olsun. Ümumi olaraq prosesdə vətəndaşımız ilkin olaraq müraciət edir. Və əgər peşə hazırlığı istiqaməti üzrə yararlanmaq istəyirsə, bu halda vətəndaşımız istədiyi peşə istiqamətini bildirir. Və bizdə 175 peşə istiqaməti var ki, o istiqamətlərdən birini seçir. Burada daha çox həmin istiqamətlər aktual, günün tələblərinə uyğun olan istiqamətlərdir əsas. Və müraciət edir, müraciət etdikdən sonra karyera məsləhətçisi tərəfindən yönləndirilir peşə hazırlıq mərkəzləri istiqaməti üzrə və daha sonra vətəndaşlarımız növbəli şəkildə peşə hazırlığına cəlb olunurlar və peşə hazırlığına cəlb olunduqdan sonra da bizim işimiz bitmir təbii ki, karyera məsləhətçisi öz portfelində olan vətəndaşı daimi izləyir və peşə hazırlığını bitirən vətəndaşlarımızın böyük əksəriyyəti, qeyd edərdim, təqribən 70%-ə yaxını da bitirdiyi istiqamət üzrə daha sonra işlə təmin olunma prosesi həyata keçirilir. Bu arada davamlı izlənilir yəni tərəfimizdə. Aydındır, əla, çox yaxşıdır göstərici olaraq. Bu baxımdan bir sual da ünvanlamaq istəyirəm ki, kimlər müraciət edə bilir? Sadəcə işsiz vətəndaşlarımızmı? Yoxsa işləyərək həm də paralel ixtisasını artırmaq istəyənlər də müraciət edə bilərlər? Yox, burada müraciət edə bilər sadəcə iş axtaran deyil də sadəcə işsiz vətəndaşlarımız daha çox müraciət edə bilərlər və onların peşəsi və bacarığı bugünkü əmək bazarının tələblərinə uyğun deyilsə, deyək ki, vətəndaşımız tutaq ki, heç bir əlində bir bacarığı yoxdur, peşə istiqaməti yoxdur və biz ona hər hansı bir işi tapmaqla çətinlik çəkirik. O halda biz onu aktual istiqamətlər üzrə yönləndiririk, peşə və ixtisasa yiyələnməsinə
çalışırıq və daha sonra isə peşəni bitirdikdən sonra biz onun işlə təmin olunması istiqamətində də işlər görürük. Bu arada mən qeyd etmək istərdim ki, həmin peşə istiqamətləri 1 ayla 6 ay ərzində həyata keçirilir. Yəni, 1 aylıq və ya 1 aydan 6 aya qədər kurslar davam edir və vətəndaşımız həmin kurslarda təhsil aldığı müddətdə də dövlət tərəfindən müavinətlə təmin olunur. Əgər sir deyilsə, bir sual alacağım, xahiş edəcəm sizdən. Aktual peşələrdən danışdınız. Əgər bir şəxsin peşə baxımından əlində heç bir iş yoxdursa, bacarığı yoxdursa, onu yönləndirirsiniz, peşəyə yiyələnir. İndi ən aktual peşələr hansıdır və insanlar daha çox nəyi öyrənmək istəyirlər? Günümüzün aktual peşələri təbii ki, IT sahəsi üzrədir, IT mütəxəssislərdir, developmentlərdir, mühasiblərdir və daha çox, məsələn, kənd təsərrüfatı istiqamətləri aktual olduğu üçün bu gün agronomlardır, zootexniklərdir, baytarlardır. Yəni, bu istiqamətlərdə tələbat daha çox olduğu üçün həmin istiqamətlərdə müraciətlər digər istiqamətlərdə müqayisədə daha çoxdur. Bir də məşğulluğun təminatı istiqamətində hansı digər xidmətlər mövcuddur? Varmı belə bir anlayış? Təbii ki, məşğulluğun təminatı istiqamətində biz eyni zamanda işsiz və iş axtaran şəxslərlə yanaşı, biz həm də işə götürənlərlə, müəssisələrlə də birgə çalışırıq və burada müəssisələrdə də çalışmağımızın əsas səbəbi həm onlara lazım olan kadrlara təmin etməkdir və eyni zamanda da vətəndaşları daha asan, daha rahat işlə təmin olunmasının üçün istiqamətləndirməkdir. Burada misal olaraq əmək yarmarkalarını göstərə bilərik ki, ən böyük təminatlardan biri əmək yarmarkalarıdır ki, burada da keçirilməsində əsas məqsəd işə götürənlərlə iş axtaranların birgə görüşünü, təmasını yaratmaqdır. Və mən Bakı Regional Məşğulluq Filialı adından bildirmək istərdim ki, biz bu il ərzində təqribən 29 əmək yarmarkası təşkil etmişik ki, onlardan da 17-si böyük əmək yarmarkalarıdır və bu yarmarkalarda 470-ə yaxın işə götürən müəssisə iştirak edərək təqribən 3960-a yaxın da vakansiya təqdim ediblər. Bu vakansiya sayı artıq özü böyük bir rəqəmdir və eyni zamanda bizim vətəndaşlarımız tərəfindən də yarmarkalara maraq olduqca böyük olub ki, bu yarmarkalarda haradasa 4000 nəfərə yaxın vətəndaş qeydiyyatdan keçərək iştirak ediblər. Yarmarkalar maraqlı təcrübədir və görürük ki, insanlar da maraqlıdırlar bu yarmarkaların tez-tez keçirilməsində. Ancaq dövlət qurumları mı burada iştirak edir, yoxsa özəl sektorunda biz vakansiyalarını görə bilirik? Daha çox müraciət edən, daha çox iştirak edənlər özəl sektordur. Dövlət qurumları da iştirak edir, amma böyük pay, üstün pay özəl şirkətlərə məxsusdur. Və bu da artıq, belə deyək, çox yaxşı bir təcrübədir. Həm müəssisələr tərəfindən, həm vətəndaşlar tərəfindən. Vətəndaş müraciət edir, rahat şəkildə həmin işə götürənlərin orada kadrlar, mütəxəssisləri birbaşa iştirak edirlər. Onlar öz CV-lərini təqdim edirlər və işə götürənlərin hansı kriteriyalar üzrə əməkdaş axtardıqları ilə yerində tanış olurlar. Və belə deyək də, ilkin müsahibə mərhələsi yerində olur və daha sonra uğurlu olduğu təqdirdə geri dönüş daha sürətli proses baş verir. Nəinki, vətəndaş özü birbaşa CV göndərdikdə, məsələnin mailinə və yaxud da digər hallarına, belə də daha tez cavab alırlar, geri dönüş alırlar. Gözlədiyiniz müsbət effektlər varmı əmək yarmarkalarında, xüsusən də böyük əmək yarmarkalarından söhbət gedir? Təbii ki, gözləntilərimiz daha çoxdur və geri dönüşlər də daha xoş təəssüratlarla geri dönüş olduğu üçün biz bunların davamlı keçirilməsində maraqlıyıq və fürsətdən istifadə edərək bildirmək istəyərim ki, bu ay ərzində də Bakı şəhərində Bakı Regional Məşğulluq Filialı tərəfindən 2 böyük əmək yarmarkasının keçirilməsi nəzərdə tutulmuşdur ki, orada daha çox müəssisələrin iştirakı baş verəcəkdir və vətəndaşlarımız da fəal iştirak eləməyə çağırır. Bu arada, əgər vətəndaş bu əmək yarmarkalarından xəbərdar olmaq istəyirsə, nə vaxt, harada keçiriləcək, necə tanış olur məlumatlarla, yəni ən azı bilir ki, filan vaxtı filan yerdə yarmarka keçiriləcək? Əmək yarmarkaları keçirilməmişdən əvvəl, təqribən 5 gün, 1 həftə əvvəl Dövlət Məşğulluq Agentliyinin rəsmi sosial hesablarında paylaşılır və daha geniş kütləyə çatması üçün də işlər görülür və eyni zamanda iştirak edən müəssisələr tərəfindən də davamlı olaraq paylaşımlar olunmaqdadır. Və vətəndaşlarımız davamlı bu məlumatları əldə etmək istəyirlərsə, Dövlət Məşğulluq Agentliyinin rəsmi sosial şəbəkə hesablarını izləməyini tövsiyə edirəm ki, orada
bütün region üzrə, tək Bakı deyil, bütün Azərbaycan üzrə, bütün regionlar üzrə keçirilmiş və keçiriləcək əmək yarmarkaları barədə təqribən bir həftə əvvəldən artıq məlumatlar paylaşılmaqdadır. Emin Bey, çox sağ olun. Dəvətimizi qəbul etdiniz, gəldiniz. Çox maraqlı, aktual bir mövzuydu. Düşünürəm ki, tamaşaçılarımızı bu istiqamətdə maarifləndirmiş olduq. Onlar bu yarmarkaların harada keçirilməsini əvvəlcədən bilmək üçün sizin sosial şəbəkə hesablarınızı izləməlidir. Təşəkkürlər. Mən də təşəkkür edirəm, çox sağ olun. Studiyamızın qonağı Bakı Regional Məşğulluq Filialının müdir mavini Emin Səfərov idi. Biz əmək yarmarkalarından, ümumiyyətlə Məşğulluq Agentliyinin gördüyü işlərdən, işə götürənlərdən və iş axtaranlardan söhbət açdıq və müqayisə eləyəndə görürük ki, irəliyə doğru atılan bir addım var. Nəticələr də gözə gəlimlidir sözün yaxşı mənasında.